Dəyərli izləyicilərimiz, siz hər zaman sual verirsiniz və gəlib burada konsultasiyalar olanda o suallardan da mən sizə cavab çıxardıram və sizə məlumat vermək istəyirəm. Baxın, dərini müalicə edən, dərinin keyfiyyətini artıran mezolardır, biolardır, ümumiyyətlə aparat prosedurlardır ki, hansı ki məhz dərinin özünə təsir eləyir. Dərinin keyfiyyətini artırır. Kollagen stimulyatorlardır, somon DNAdır. Mezo, məsələn, dəridə hansı problem var? Məhz kapillyar sistemindən problem varsa da, burada kapillyar sisteminə aid olan müalicəvi mezoterapevtik prosedurlar tətbiq eləyirik. Dəridə quruma var, dəridə ləkələnmə var, dəridə məsamələr var. Nə edirik? Xüsusi preparatlar seçirik, xüsusi kokteyllər. Mən kokteylləri çox sevmirəm, amma ehtiyac olanda müəyyən kokteyllər eləyirik və yaxud da bir ayrı-ayrı şpritslərdə məsəl üçün preparatları seçirik və eyni gündə eyni xanıma tətbiq edirik. Məsələn, biri kapillyar sistemini bərpa eləyir, biri dərinin rəngini açır, biri kollagen stimulyasiya edir və s. Amma çuxurlar varsa da burada artıq dolğulardan istifadə eləyib o çuxurları bərpa eləyirik. Yəni dəri müalicəsi çuxuru bərpa etmir. Bunu ayıd edin və bunu bilin.